Qəbələdə Böyük Qafqaz regionunda zəif dağ icmaları tərəfindən su və daşqınlar üzrə idarə etməyə iqlim dəyişikliyi riskinin daxil edilməsi layihəsi çərçivəsində sel və daşqınların idarə edilməsi, fəsadların və insanlara dəyən zərərin azaldılması mövzusunda seminar keçirilib. Seminar təlimdə Fövqəladə Hallar Nazirliyi, Dövlət Su Ehtiyatları Agentliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Melorasiya və Su Təsərrüfatı Agentliyi, Kənd Təsərrüfatı Nazirliyi, Azərsu Açıq Səhmdar Cəmiyyəti, İcra Hakimiyyəti, həmçinin yerli icmaların nümayəndələri, layihənin beynəlxalq yerli ekspertləri iştirak ediblər. İştirakçılara sel və daşqınların idarə edilməsi sistemləri, onların təsirlərinin azaldılması üsulları haqda məlumat verilib. Yeni sistemlərin yerli kontekstdə necə tətbiq olunacağını müzakirə etmək üçün dəyirmi masa təşkil olunub. Seminarda həmçinin icma əsaslı erkən xəbərdarlıq sistemləri üçün erkən cavab alətlərinin təqdimatı keçirilib. Layihənin rəhbəri Məzahir Əfəndiyev su və sel inteqrasiyalı idarə etmənin dövrün iqlim dəyişmələrinə müvafiq qurulmasını, bu sahədə müsbət nəticələr əldə etməkdə vacib olduğunu bildirib. Fövqəladə Hallar Nazirliyi Su Ehtiyatları Dövlət Agentliyinin rəisi Baba Askov qeyd edib ki, hal-hazırda iqlim dəyişikliyi və onun törətdiyi fəsadlar Azərbaycan üçün çox mühüm məsələlərdəndir. Belə tədbirlərin regionlarda davamlı olaraq keçirilməsi əhalinin bu istiqamətdə maarifləndirilməsinə kömək edəcək. Məqsəd Azərbaycanda yerli institutların bazasını inkişaf etdirmək, yerli icma nümayəndələrinin qərar vermə prosesinə cəlb olunmasını artırmaq, sudan istifadə sahəsində hökumətlə birgə hüquq islahatları aparmaq, sel və daşqınların vurduğu zərərin qarşısını almaq, həmçinin təsirini azaltmaqdır. Havva Qurbanqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.